COP29 dövründə Bakıda toylara məhdudiyyət və ya SMS icazə sistemi tətbiq olunmayacaq. Bu barədə trendin yaydığı xəbərdə bildirilib. Qeyd olunub ki, COP29 zamanı toy və ya digər xüsusi tədbirlərə qadağa tətbiq ediləcəyi ilə bağlı yayılan xəbərlər həqiqətə uyğun deyil. Bütün obyektlər məhdudiyyətsiz fəaliyyət göstərəcək. Bu, digər söz söhbətlərə də aiddir. Tətbiq ediləcək hərəkət məhdudiyyətləri, SMS icazə sisteminin tətbiqi və s. deyə məlumatda paylaşılıb. Yalnız yol hərəkəti ilə bağlı müəyyən məhdudiyyətlər var. Onlar təhlükəsizlik tələbləri ilə bağlıdır. Qeyd edək ki, COP29 noyabrın 11-dən 22-sinə dək Bakı Olimpiya Stadionunda keçiriləcək.